Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İranın silah istehsal eden müəssisələrinin məhv edilməsinə dair çağırışların Ukrayna üçün siyasi və hüquqi nəticələri olacaq. Oxu24.com xarici mediaya istinadən xəbər verir ki, bunu İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Nasir Kənani brifingdə deyib. Qeyd edək ki, Ukrayna Prezidentinin ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak bir neçə gün əvvəl bildirib ki, işə yaramayan sanksiyalardan uzaqlaşmaq və pilotsuz uçuş aparatlarının tədarükçülərinin həbsinə və pilotsuz uçuş aparatlarını istehsal edən müəssisələrinin məhv edilməsinə başlamaq lazımdır. Xatırladaq ki, bundan əvvəl İran-Ukrayna Prezidenti Vladimir Zelenskinin ABŞ Kongresində çıxışından sonra onu hədələyib. Ukrayna lideri ABŞ'ın dəstəyi ilə kifayətlənən bəzi digər siyasi liderlərin taleyindən dərs almalıdır, deyə Kənani qeyd edib.